Bəli, bu gündən çimərli mövsümünə start verilir. Lakin bu zaman təhlükəsizlik qaydalarına əməl etmək zəruridir. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyi xəbərdarlıq edir. Hər kəsin gözlədiyi məqam yetişdi. Bugündən etibarən çimərliklərin fəaliyyətinə icazə verildi. Çimərliklərlə yanaşı burada yerləşən hovuzların, su atraksiyonlarının və idman oyunları yerlərinin də fəaliyyətinə icazə var. Çimərliklərin bugündən açılmasına baxmayaraq dəniz kənarına üz tutanların sayı az deyildi. Elə suya başvuranlar da diqqətimizdən yayınmadı. Ən çox nəzərə çarpan isə balacaların sevinci idi. Elə böyüklər də bugünü səbirsizliklə gözlədiklərini deyirlər. Pandemiyaya qədər çox müddət gözləyirdik, darıxırdıq. Şükür olsun Allaha ki, açılıb. Elə bir insanda bir düşə gəlir ki, insan ki, ürək açılır. İstirahət yaxşıdır, xoşuma gəlir. Düzdür, birinci dəfə olmuşam bu dənizdə. Həm də xoşuma gəldi. Hər gün gəlirəm dənizdə, burada istirahatlıq edirəm. Başqa yerə gəlmirəm. Mən həmişə dənizdə, dağda, meşələrin, həmişə təbiətdə böyümüşəm, təbiətdə olmuşam. Çimərliyə gələn şəxslərdən karantin qaydalarına əməl etmələri xahiş olunur. Sosial məsafənin gözlənilməsi mütləqdir. Artıq özəl çimərliklər də öz müştərilərini qəbul etməyə hazırdır. Karantin qaydalarına uyğun olaraq biz də həmən qaydalara riayət edirik. Dənizdə cəmaat üçün ara məsafəsi saxlamaq üçün yerlər düzəltmişik, kəndindən yerləri bölmüşük. Sonra girişdə plakatlar vurmuşuq sosial məsafələri qorumaq üçün. Spirt qabları zaten hamısı bir təmin olub. Yəni müştərilər bu karantin qaydalarına uyğun olaraq istirahatlarını eləyə bilsinlər. Çimərlik mövsümünün başlaması ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi də əhaliyə müraciət edib. Dəniz kənarında pandemiya qaydalarına əməl edilməlidir. Qapalı yerlərdə mütləq sürətdə, açıq ərazilərdə və su ilə təmas olmayan yerlərdə mümkün qədər tibbi maskadan istifadə olunmalıdır. Nəzərdə tutulmamış ərazilərdə çimmək, çimmə zonasının işarələnmiş sərhədlərindən kənara üzmək, küləkli havada dənizə girmək, çimərlikdə gecələmək, dəniz kənarında balıq tutmaq qəti qadağandı. Hürü Əliyeva, Anar Ağazadə, İTV Xəbər.